Tədbir öncə Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başlandı. Daha sonra Xocalı şəhidlərinin xatirəsi bir dəqiqə sükutla yad edildi. Çıxış edən Sumqayıt şəhər 27 nömrəli tam orta məktəbin direktoru Valid Mustafayev bildirdi ki, Xocalı soyqırımı zamanı 613 nəfər öldürülüb, 1000 nəfər müxtəlif yaşlı dinc sakin aldığı güllə yarasından əlil olub, 106 nəfər qadın, 63 az yaşlı uşaq, 70 qoca öldürülüb, 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 nəfər valideynlərindən birini itirib. Faciə baş verən gecə 1275 nəfər dinc sakin girov götürülüb, onlardan 150-sinin taleyi indi də məlum deyil. Çıxışını davam etdirən məktəbin direktoru bildirdi ki, 1994-cü ildə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan parlamenti 26 fevralı Xocalı soyqırımı günü kimi qəbul edib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin erməni millətçilərinin xalqımıza qarşı törətdikləri cinayətlər, o cümlədən Xocalı faciəsi haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, onun soyqırım kimi tanınması üçün məqsəd yönlü və ardıcıl fəaliyyət göstərir. Daha sonra tədbir məktəb şagirdlərinin səsləndirdikləri şeirlər və ifa etdikləri musiqi parçaları ilə davam etdirildi. Baxıram dünyanın bu gəzişinə, dəli bir ağlamaq keçir könlümdən. Fələk kirəvac verdi namərd işinə, dəli bir ağlamaq keçir könlümdən. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.